Sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə təcavüz nəticəsində mülki əhaliyə, dövlət əmliyə, o cümlədən infrastruktur obyektlərinə, hətta sahibkarluq fəaliyyəti subyektlərinə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı Azərbaycan prezidentinin 6 noyabr 2020-ci il və 14 dekabr 2020-ci il tarixli sərəncamlarının icrası prosesi yeni mərhələyə daxil olub. Artıq prezidentin ziyan dəymiş vətəndaşlara ilkin maddi yardım verilməsi haqqında 14 dekabr 2020 1 minci il tarixli sərəncamının icrasına başlanılıb. Ermənistanın artilleriya hücumlarına məruz qalan Goranboy və Naftalan şəhərlərində zərər çəkən vətəndaşlara bank kartları paylanılır. Müharibə dövründə mülki şəxslərə dəymiş ziyanın aradan qaldırılması daim prezidentin diqqət mərkəzindədir. Məlum olduğu kimi, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin tapşırığı əsasında müharibə zamanı erməni hərbi birləşmələrin mülki əhaliyə vurduğu ziyan hesablanması və ödənilməsi üçün imzalamış sərəncama əsasən dəymiş ziyanla bağlı hər bir ailəyə və müəyyən şəxslərə maddi yardımın ayrılması qərarına alınıb. Bu əsasda dəymiş ziyanın aradan qaldırılması istiqamətində Goranboy rayonunda və Naftovan şəhərində yaradılan komissiya rayonda və şəhərdə 370 ailənin qeydə alınmışdır ki, onlardan 9 ailənin evləri tamamilə dağıdılmışdır. Bu evlərin bərpası üçün möhtərəm cənab prezidentimiz İlham Əliyevin sərerancamı ilə vəsait ayrılmışdır. Yaşat fondu tərəfindən həm Goranboy rayonunda, həm də Naftovan şəhərində şəhid ailələri və qazilərin qeydə alınması davam etdirilir. Bütün bunlar cənab prezident İlham Əliyevin siyasətinin mərkəzində vətəndaş mənfəəyinin ən öndə olduğunu bir daha da göstərir.